Hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Mas hazırda girişdə, birinci Araz marketin arxasında gözəl bir iki mərtəbəli, üç otaqdan ibarət həyət evimiz çıxır satışa. Həyət evində hal-hazırda işlər gedir, ustalar işləyir. Bura evimizin həyətidir. Sənədi, qupçadı, qaz, su, işıq daimidir. Burada deməli, belə bir sanitar qovşaq düzəldilib, təmirsizdir, yəni təmir olunacaq. Həyətinə sərbəst şəkildə maşın girilir və yol qapısından çöldə maşın saxlamağa yenə yeri var. Bura evimizin çöl görünüşüdür. Quruq cüt daşla tikilib, 5 daş kürsülüdür. Padvalı da qurudur. Yəni qup qurudur padvalı, heç bir nəmişlik yoxdur. Çək-çək evimizin içində evlisi ilə daha ətraflı tanış edim sizi. Qeyd etdiyim kimi evdə təmir işləri gedir. Divarlar ağardılıb. Sadəcə qalıb polon şilfovka lakı və aboyları. O da bir həftəyə, 10 günə yəni tam yekunlaşacaq. Burada birinci mərtəbədə olan belə bir studiya yığılıb. Zal studiya. Bura birinci mərtəbəsidir. Yəni genişdir otaqda. Bütün otaqlara da gün işığı düşür, pəncərlərin qarşısı açıqdır, heç bir maniyə pəncərlərin qarşısını kəsmir. Evdə komünistə xətti çəkilib. Bura birinci mərtəbədə yerləşən sanitar qovşağıdır. Və buradan qalxaq ikinci mərtəbəyə, beton plankən yığılıb, üstü mintlaq döşənilib. Yəni keyfiyyətli iş görülüb evdə. Ustalarla çox səliqəli işləyirlər. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxan kimi sağda belə bir yataq otağı yerləşir. Yataq otağı genişdir və işıqlı bir evdir. Yerləşmə yerdə çox gözəl yerdə yerləşir. Masazırın qurğuna yaxın. Birinci Araz marketin arxasında. Burası böyük yataq otağıdır. Yəni, alan adama ev tam təmirli şəkildə təhvil veriləcək. Qiyməti 43 min manatdır. Real alıcılarla razılaşmaq olar. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.